بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وتولى الصالحين، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وسلم صلاة وسلاما دائمين متلازمين إلى يوم الدين. اللهم انفعني بما علمتنا وعلمني ما ينفعني وزدني علما. Demək, lisə keçirik, 7-ci dərsi keçirik də. 6-cı keçdi, 7-ci keçdik, deyilmi? 7-ci dərsə. Keçən dərsimizdə nə idi? Gətirir ki, yəni ki, şeydir də, humulləzinə lə yəstərqun, onlar rüquq etdirməzlər, və lə yəqtəqun, hansı ki, dağ bastırmazlar, və lə yətətəyyarun, quş uçurtmadır, yəni fal oxların heç birindən, fal əlamətlərindən istifadə etməzlər, və alə Rabbihim yətəvəkkəlun, və Allaha təvəkkə edirlər bütün məsələlərdə. Nəysa. Həmçə Allah subhanahu taala buyurur ki, Quran-ı Kərimdə: "Və mə əksərun nəsi və ləv harasta bi müminin." Yəni ki, sən nə qədər istəsən də, həris olsan da, insanların çoxu nədir? İman gətirən deyillər. Yəni bir də haqqına alır. Orada o quş məsələsi hədisdə gələn zəif məsələdir də, o istiqamət dəyişəndə uca-buca getmək. Hədisdə zəif olması. Ola bilsin ki, zəif deyənlər olsun ona. Yox, yəni ki, deyir, quş uçurdardılar, sol istiqamətə gedəndə deyirdilər ki, bu səfərimiz uğursuz olacaq, nə olacaq? Yəni, ona istinadən gəlib də. Əxrəcə Buxar dərvət onu fədsin. Səyyədsidir, Müslim, Buxar Müslim dərvət onu. Gətirir ki, və ləyət atayım, və lə Rabbihmi təbəkkarım. Sonra o qəşə qalxı deyir ki, ya Rasulullah, dua et ki, mən onlardan olum da. Deyir, əntə minhum, sən onlardan olsun. Bir, Buxar 5752-ci hədis, Müslim 220-ci hədis dərvət onu. Evet. Növbəti bab açır şeyx. Şeyx növbəti bab açır, deyir ki: Bəb el-xavfu minəş-şirk. Şirkdən qorxmaq. Hop, şirkdən nədir? Qorxmaq. Şirk nədir? Allahdan unudub Allahdan qeyrisinə şərik qoşmaq, ibadətə yönəltmək. Allah Subhanahu taala buyurur: "İnna Allaha la yaghfiru an yushraka bih ve yaghfiru ma dun zalika limen yasha." İlk olaraq Şeyx Muhammed ibn Abdülvahhab rahimehullah rahmeten vasi'a Allah Subhanahu taala sözünü gətirərək deyir ki, İsa surəsi 48-ci ayədə: "Həqiqətən Allah Subhanahu ve taala ona qoşulan şirki bağışlamaz. Və ondan başqasını istədiyinə nə edir? Bağışlayar." Başqa bir ayədə: "Və qala Halil." Halil kimdir? Aleyhisselam. Allahın Xalilullah. Ha, İbrahim Aleyhisselam. Ayə deyil, o şey, Allah Subhanahu taala İbrahim surəsində 35-ci ayədə deyir ki: "Vacdunni və bani an na'budu al-asnam." Deyir ki, yəni dua edir. Məni və oğlanlarımı bütlərə tapınmaqdan uzaqlaşdır. Bütlərə tapınmaqdan uzaqlaşdır. Va fil hadis, hadisdə rivayet olunur ki: "Əxvafu mə əxafu əleykum şirkul əsqar." Deyir, sizin Peyğəmbər s.ə.v. buyurur ki, sizin üzərinizə qorxduğum deyir şey, əsas qorxduğum şirkdir. Kiçik şirkdir. Kiçik şirk nədir? Və su ilə anhu və ondan soruşdular. Yəni, onun haqqında da şirk deyirikdə nədir? Fəqalə Rasulullah s.ə.v. Ər-riyə deyir, nədir? Riyə. Demək, Əxrəcəhu Əhməd. İmam Əhməd rivayət olunubdur. Şeyx Əlbani səhih hədisə. Və an İbn Məsud radiyallahu anhu Rasulullah sallallahu aleyhi ve sellem qal. İbn Məsud radiyallahu anhu cəndə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Qal men mətə və huve yəd'u min dunillahi nidən daxalən nar." Kim ölərsə, yəni ölməmişdən öncə belə deyək, Allahdan qeyrisinə dua edib çağırarsa da o cəhənnəmə daxil olar. Demək, Ravah Buxari, Buxari rivayət edilmişdir, İmam Buxari. Demək, burdan da nə çıxır, qardaş? Dua özü nədir? İbadətdir. Demək, dua edib çağırırsansa da, demək, Allahdan qeyrisini çağırarsansa da, deyir, cəhənnəmə nədir? Daxil olar, bəli, şişdir. Özünü yerini hazırlasın. Bəli. Vəli Müslim, Müslimdə rivayət edilən hədisdə, An-Cəbir. Müslimdə olan hədisdə Cəbir radiyallahu anh deyir ki, Peyğəmbər s.ə.v. dedi: "Mən ləqiyə Allahə." Kim deyir Allahla görüşdükdə?
Lə yüşriqu bihi şeyən, əgər Allahla görüşdükdə heç bir şey ona şərik qoşmazsa, daxil olur cənnə. Cənnətə daxil olur. Və mən ləqiyahu. Və kim onunla görüşərsə, yüşriqu bihi şeyən daxiləndə şirk qoşduğu halda görüşərsə, nədir? Daxil olar cəhənnəmə. Demək, şirk ən əzəmətli günahlardandır. Ən böyük nədir? Günahlardandır. Həqiqətən Allah Subhanahu taala şirki bağışlamır. Amma kiçik şirk nədir? Allahın istəyi altındadır. Bax, fikir versin, Peyğəmbər nədir? Sizin üzərinizə qorxduğum ən hansı şey, şiddətli, ən çətin bir şey nədir? Kiçik şirkdir. Burdan nə fayda çıxarda bilərsən? Böyük şirk aşağıda. Böyük parada. Burdan kim nə fayda çıxarda bilər? Kiçik bağışlanır. İnşallah Allahın istəyi altındadır. Böyük şirk aşağıda olduğuna görə kiçik şirkdən qorxardı ki, yəni gizlində riya kimi və yaxud məsələn gizlində. Sizin üzərinizə deyək qorxduğum kiçik şirk. Burada nə çıxır? Böyüklükcə böyük şirkə gətirir. İbadəti məhv aparmaq. Nə çıxardırsan burdan? Fayda olaraq. Bir dənə hədis elə bir tədbir elə. Yığılır, yığılır. İxlas yəni orada itir, ona görə də əməl zay olur və həm də insan bilmir də etdiyi kiçik şirk. Oradan da yəni faydalardan biri sizin üzərinizə qorxduğum. Yəni burdan fayda harda çıxartmaq olar ki, demək ümmətdə baş verəcək bu. Aydındır, mən sizin üzərinizə qorxuram. Yəni bəyan edir də. Şey, kiçik şirk. Gələcək. Yəni sizin üzərinizə qorxuram bundan da. Hər an düşə bilər. Çünki kiçik şirkə hər an hər şəxs düşə bilər yəni. Allah. Amin. Ona görə də sizin üzərinizə qorxdumu? Böyük şirkdən hamı çəkinir. Gücü çat. Yəni mən sələflərdən, hə, ibadət edənlərdən, əhlüsünnədən mən hələ rast gəlməmişəm ki, böyük şirk eləsin. Hələ rast gəlməmişəm. Amma kiçik şirk, biz bilirik axı. Məsələn, riya, sümmi'a, yəni eşitsinlər deyə, təkəbbürlük, yəni, görsünlər deyə və s. və ilə. Qəlb əməllər. Daxil əməllər. Hə, daxil əməllər. Bax, ona görə fikir versən, deyə sizin üzərinizə qorxduğum. Demək, bu ümmətdə haradasa baş verir. Və sonra gətirir. Sonra şeyx şərh eləyərək buyurur ki, Ey, bəb mucubul xavfu minə şirk. Burada əsas bab nədir? Şirkdən qorxmaq, şirkdən çəkinmək. Və yəcbu alə müminə ən yəxafu minə şirk. Vacibdir ki, müminin üzərinə şirkdən qorxub çəkinsin. Şirk dəhşətdir. Vəl-məəsi yəbtəud anha. Vəl-xasətən şirk. Yəni, asi, asilikdən çəkmək, yəni ondan uzaqlaşdırmaq. Xüsusən də şirkdən. Və lə yəmən zərqə alə nəfsi. Nəfsini ondan deyir, əmin etməsin. Ki, əmən əminəm. Mümkün deyil. Çünki Peyğəmbər s.ə.v. fikir verir, buradan vurğulur, başıq da vurğulur. Nəfsini əmin etmə. Çünki hər an düşə bilərsən də, hədisdə gəldi axı, sizin üzərində qorxduğun. Onun görə də nədir? Qəlbi dəm ixlasla təmizləmək lazımdır. Ali bin Qeym rahiməhullah gətirir ki, əlimdən gələni etdim ki, qəlbimi ixlas üzərində deyir, bitirim. Böyüdükcə əyilirdi. Böyüdükcə əyilirdi. Ha düzəldirdim, əyilirdi. Ha düzəldirdim, əyilirdi. Yəni, insan daimi ixlasda qalıb, işdən hər bir şeydən uzaqlaşmağı çox çətin şeydir. Hətta sələflərdən belə bir söz gəlib. Mə cəhəttu nəfsi alə şeyin mücahidətu alə ixlas. Nəfsimi düzəltməkdə çalışdığım ixlasım qədər yox. Yəni, mənası belə, ixlasım qədər çalışdığım kimi nəfsimi düzəltməkdə o qədər çalışanmadım. Yəni, ixlası düzəltmək çox səndir. Nəfsi, insan deyək ki, nəfsi düzəltmək haradasa onlar rahatdır. Yəni, zinadan uzaqlaşsan, dünya malına uzaqlaşsan, nəsə də. Amma ixlası düzəltmək çox çətindir. Yəni, o qədər çalışdım deyək, ixlası yəni, düzəltmək çətin gəldi. Nəyisidir, nəfsi düzəltmək. Düzəldəndən sonra qorumaq da çətindir. Qorumaq çox çətindir. Yəni, qalxdıqsa, qaldırırsa, düzəltsən, sağlı solun əyilir, yıxılır. Çünki şeytan daimə təsir ilə. Əlbəttə. Və şirk, tərif, şirk. Huvə təşriku qeyrullahi fil ibadəti. Yəni ki, Allahdan qeyrisinə ibadətdə şəriklik etmək. Yönəlmək. Yəni, şəriklisən. Əyyəkənət, nə olursa olsun, yəni ibadətin hansı növü olursa olsun, yəni qəsd ondan odur, onu Allaha məxsus olduğu halda başqasını ona şərik edirsən. Dünya malında müşrik, heç bir problem yoxdur.
Eyni məsələdə, məsələn, bir dənə obyektdən və ya bir dənə nəsə şeydə şərikdirlər. Yaxındır. Yəni bu şəriklik lüğəti mənasında idi. Yəni eyni olmaq. Yaxın olmaq da, bir-birlərinə, yəni bir məsələdə ortaq şərik olmaq, ortaq olmaq bu məna verir. Lakin ibadətdə Allahın heç bir ortağı, heç bir şəriki ola bilməz. Əyyəkənə nə olur olsun hər halda. Şirki nədir? Tərifi oldu. Və lizəlikə summiyə şirikən. Və ona görə deyib, bu şirk adlanır. Və ya adlandırılır. Niyə? Çünki onu şərik edirsən. Onu otaq edirsən və bərabər edirsən o məsələdə. Demək, Allahın ibadətdə heç bir bənzəri, şəriki və yaxud da ki, ortağı ola bilməz. Və l-ibadətü ibadətdir. Haqqun lilləh. Allahın haqqıdır. Allahın məxsus haqqdır. Yəni, tək ona olan nədir? İbadət onadır. O tək olan məbud da odur. İbadət də ona məxsusdur. Çox mənada yəni demək olar. Və əzəm min zəlik. Çox deyil, əzəmətli bir şeydir. Sarful ibadəti kulluha li ghayrillah. Yəni əzəmətli deyil, günah olduğuna günahdır. Çünki onu Allahda məxsus olan şey Allahdan qeyrinə insən sərf edirsən. Ona görə də Allah Subhanahu va Taala buyurur, ona Allah ona qoşulan şirki bağışlamaz. Və ondan başqasını istədiyinə nədir? Bağışlayar. Fi bəyanu ilmu şirki və xuturati. Deyə burada deyir, xuturatu. Burada qəsd olunan deyir, bəyan olunur şirkin əzəmətliyi və onun xatir, yəni ərəbcə nədir? Onun necə təhlükəli olmasını və onun rütbəsinin necə yüksək olmasından xəbər verir. وَلِأَنَّهُ الْاِنْسَانُ اِذَا مَاتَ عَلَيْهِ لَمْ يُغْفَرُ لَهُ Əgər insan deyir, onun üzərinə ölərsə də, o deyir, bağışlanmır. Söhbə nədən gedir? Böyük şişdən. Siz şişən ki, Allah istəyə alın. Bəl, huva xalidu müxalidu finnər. O deyir, xalidu müxalidu dedikdə, yəni o əbədi olaraq nədir? Xalidu olaraq, burada... lüğəti mənalarından biri də, yəni ki, orada xalid ola bilər, amma əbədi qəst olmur da. Burada qəst olmur, yəni kiçik isə, amma böyük isə əbədidir. Çünki Allah Subhanahu taala buyurur: "Mən qatələ müminən mutəammidən fəcəzəhu cəhənnəmə xalidinə fiyhə." Kim deyir bir mömini bilərəkdən öldürərsə də, xalid nədir? Əbəd olaraq cəhənnəmdədir. Amma əslən əbədi yox. Böyük günə sahibdir. Fasilikdir. Başın orada müxallə, xalid, müxallət nədir? Orada əbədilik qəst olunmur yəni. Burada da deyə gətirir ki, xalidə müxallədə finlər deyəndə, yəni bəzən oxuyurlar bəziləri, məsələn, düzgün başa düşmür. Deyir, ab gördüm, şeyx dedi ki, kim şirk qoşsa əbədi cəhənnəmdədir. İbn Baz elədir. Elə deyir axı. Allah Subhanahu taala deyir ki, kim bir mömin olsa əbədi olaraq cəhənnəmdədir. Lakin orada əbədilik qəsd olunan, yəni biz düşündüyümüz əbədi deyil. Yəni ki, heç vaxt çıxmayacaq. Elə deyil. Çıxacaqdır, sadəcə orada nədir? Möminin öldürməyinin necə dəhşət olduğuna söhbət gedir. Burada da kiçik şirk bağışlanır. Hə, böyük şirk hamı bilir ki, yəni ki, o üzrə ölərsə də nədir? Bi xilafi sair məasi, yəni qeyd edib, asiliklərə deyir, nisbət olunmur da. Fəhiyyə təhtə məşiyyədir, Allah subhanə istəyi altındadır. İnşa'adda bəhu bi qadariyə və daxilə cənnə. Əgər deyir, onu istəsə əzəblandıracaq və cənnətə daxil edəcək sonra və inşa'a qafərə ləhu və istəsə onu bağışlayacaq, yəni bir dəfə salacaq nədir cənnətə. Bax, deyir Allah Subhanahu wa Taala Quran-ı Kərimdə nədir buyurur? Bu dəhşət dairədir. İnnehu men yushrik billahi. Kim deyir Allaha şərik qoşarsa, burada ayəni vermişdir. Billah kəlməsini vermişdir. Ona görə də bunu düzəltmək lazımdır. Yazılışda innehu men yushrik billahi yazılıb. İnnehu dağını davam gətirir. Burada billah olmalıdır. İnşallah sonra baxarsın. İnnehu men yushrik billahi innehu men yushrik billahi faqad harramallahu alayhi cennete. Kim Allaha şərik qoşarsa, Allah ona cəhənnəmi, cənnəti yenə haram edər. Hocam, bu nədir? Dəhşətdir. Maidə 70-ci ay. 72. Və Allah sonra deyib, Xəlil aleyhissalam. Kimdir? İbrahim aleyhissalam. Sözünü gətirək ki, Allah mənim və mənim oğlanlarımı nədir? Əsnəmə, yəni bütə ibadət etməkdən neynə? Qoru və ya uzaqlaşdır. İndi deyəcəm, əsnəm nədir? Büt deyəndə nə qəst olunur? Büt? Hərami, büt nədir? Büt, yəni, müxtəlif şey ola bilər, pul da ola bilər. Büt nədir? Allahdan qeyrisinə yönəlinən, ibadətə yönəlinən. Allaha yaxınlaşdıran.
var əsnə, büt, büt iki cürdür. Statuya əsnə, var əvthən. Əsnəm var, əvthən var. Əsnəm nədir? Və mə nuhitə alə suratin kə suratil insan əv həyvan. Bir deyir, insanın və ya heyvanın surətini yonulmuş halda daşdan və ağaçdan düzəltənə deyilir. Statuyetka kimi deyilir. Nə deyilir ona? Əsnəm. Əsnəm. Sinyor. Əsnəm. Saddan. Bir insan, ağac və yaxsa hamısını nədən? Yonaraq nədir? Büt elif, yəni onu ilahlaşdırım. Heykəl taraş kimi, da? Çin, Kitay, bilirsiniz də özündə. Hindistanın özündə. Əvvələ getsək, elə but da ondan götürdü, adı büt. Əvvə Hubəl və yaxud da başqaları var. Lat, Uzza, Mənət. Yəni bunlar nədir? Daşdan və ya, mənə səhv eləmişsə ağacdan idi. Bir ağac, bir daş. Bir ağac, bir daşdan, ağacdan nədir? Düzəldirmiş. İbrahim əleyhissalam hətta qırdığı bütlər. Yəni bunlar hamısı nədir? Əsnam adlanır. Əsnam. Əvsən isə daşdan, ağacdan deyil, şəkildən düzəldilərək ibadət olunur. Kim məsələn? Deyirlər. Güllə Musaov, Musaovun güyədə, güyə öz aləmlərində İsa əleyhissalam belə şey edir güyə. İsa əleyhissalam. Güyədə, əslində İsa əleyhissalam deyir, haşa-saş iblisin biridir. Yəni məsələn onların aləmləridir. Şiələrdə də var. Güyə Həzrət Əli şəkildir. Yəni o məsələn o şəkildə. Bax, Əvsənlə Əsnam arasında fərq budur. Əsnam daşdan, ağacdan yonulmuş bir şeydir. Əvsən isə surə, yəni şəkillərdən düzəldilmiş nədir? Bir şeydir. Aysa. Vəl müşrikunə kənu əqsəmən. Minhum mən yə'budul əsnəm və minhum mən yə'budu qeyrəl əsnəm. Yəni, müşriklər də burada deyək qisimlərə bölünür. Bir qisim deyək bütlərə ibadət edir, bir qisim deyək bütlərə ibadət etmir. Ağaca, daşa, nə bilim, aya, və yaxud da sən demiş, yəni pula və yaxud da nəsəri, ona nə deyək ibadət edir. Kulluhum yecmə'u sarful ibadəti li qeyrilləh. Buna fərqi yoxdur. Hər biri deyir, Allahdan qeyrisinə inir, ibadət edir. Allahdan qeyrisinə deyir, ibadət edir. Və yutləqu alə sanəm və vəsən. Yəni, bunlar deyir, hər ikisi də deyir, itləq olunur deyir, ya sanəmə, ya vəsənə. Yəni, bunlar adlanır, ya vəsəniyyun, yəni hansı ki, Allahdan şəkillərə ibadət edən müşriklər var. Nədir sanəmə? Və yaxud da ki, nədir? Sanəmə, daşdan, ağaçdan yonularaq düzəlmiş nədir? Bütə. Demək, aydın oldu şeylə, sanəmlə və sənə arasında fərq. Sonra hədisdə gətirir ki, sizin üzərinizə deyir, ən qorxduğum deyir şey, kisi şişdir, soruşur, o da riyadır. Hədəl hədith Rəvə Əhməd bir isnədir, Ceyyid, Məhmud ibn Lübeyd an Nəbi sallam və ləhu şəvahidi qəviyyə kulləhə tədullu alə vücubul hədr min riyə və ənəhu xatirim yubtələ bihi sülhəy ləənəhu qad yurai bi salət və zəkədə və əmərəhu bil məruf və nəhi anıb fil hədith mən səmmə səmmə Allah bihi və mən rəə rəə Allah bihi və təməm hədithi ənə Allah yəqul lil mürəinə yəvmə qiyamə idhəbu ilə mə kuntum tərəunə fid dünyə və anzuru həllə təcidunə indəhum min cəzə. Riya nədir? Gəlifdə orada hansı ki, eşitməkdir, göstərməkdir. Bu növlərdəndir. Yəni, kiçik şişdəndir. Hətta deyək, qiyamət günüdür. Allah subhanəvə da deyəcək, siz ki, özünüzü kimə ki, göstərdiniz, gedindi onların yanına, o deyir ki, özünüzü göstərdiyiniz həmən şəxslərdən görə sizə deyək, cəzə gələcəkmi, yəni xeyir gələcəkmi, gedin onların yanına. Çünki onlar üçün edirdiniz. Onları özünüzü göstərmək üçün edirdiniz. İndi gedin deyir onlara. İndi onlar sizə deyir nədir? Cəza xeyir versin deyir. Belə. Hədis rəvayət olunubdur. Şeyx Əhməd Əhməddə rəvayət olunubdur. 23119-cu hədis. Şeyx Əhməd hədisə rahiməhullah səhih deyibdi. Sonra gətirir ki, riya nədir? Kim nə deyir? Özünü göstərmək. Riya şeydir da. Ümumiyyətlə biz nə bilə edəsən? Riya nədir? İbadətdə özünü göstərmək. Hər şeydə, yəni sənin. Riya? Riya o deməkdir ölüm ki, Allah Subhanahu taala səni ibadətdə, səni ibadət edəndə o səni görür. O ihsandır, o başqa. Riya odur ki, aha, əlbəttə təbii ki, riya. Aha, riya gəlir ki, riya. Məsər rəə yaray.
Ra-ə, ra-ə, yara-i, onun məsdəridir. Riyə-un, yəni ki, həzə gələ, yəqumur raculu, bir insan qalxır əqa. Və yusalli salə və yüzeyinu salətəhu limən yara raculu əxər. Bir insan qalxır əqa, namazını cıqılır və bəzədir, gözəlləşdirir, qıraqdakı onun namazına baxsın deyə. Görsün deyə bu gözəl namaz qılır. Hətta biri olmuşdur, Şeyx Rəsuləm bir şərh edəndə Hafiz Allah dərsdə gətirir ki, deyir, bir gün deyir, bir Kəbədə namaz qılır. Biri deyir ki, Sübhanallah deyir, dördüncü şeydir, gör nətərdir deyir. Yamul Arbiyalı da dördüncü gün olur. Bizim şeydə də orada beşinci gün. Yamul Xəmiz. Deyir, Kəbənin qıranı namaz qılır. Gündə deyir, o şey vaxtı bu deyir, hamı oturub dincəl, bu ibadət deyilir. Danışdım onun haqqında belə qəşək. Çöndü deyir, namazı bilir. Hələ bir gün nə deyir, oruç tutmuş ama. Təsəvvür edir də, yəni bu insan məşhur məsələdir, yəni. Allah Subhanahu taala bizi onlar çəkinə nəinki ora düşməkdən, ora aparan qapılardan belə Allah Subhanahu qorusun və tamamilə uzaq eləsin. Və fil hadis yəqulu ana aghniya şurakay ana şirki. Allah Subhanahu taala deyir ki, ana aghniya şurakay ana şirki. Mən deyir, mənə qoşulan şirklərdən nədir? Uzağam. Mən amilə amələ əşğa fi ma'i qeyri tərəqtu fi və şirkəhu. Deyir ki, kim bir əməl edərsə, orada mənə şirk qoşarsa, onu öz şirki ilə, şəhər qoşduğu şeylə və şirki ilə tərk edərəm. Yəni, mən deyir, mənə qoşulan şirklərdən deyir, uzağam. Yəni, əğnə, uzaq deyir, yəni zənginəm, daha da uzayım, daha da əzəmətliyəm. Orada o mənalı qəsd olunur. Və kim deyir, bir əməl edərsə, mən onunla bircə məni deyib başqasını mənə şərik qoşarsa da, mən onun qoşduğu şirkdən onu tərk edərəm. Yəni, o şirkində özü davam edəcək, mən onu uzaqlaşam. Mən layiqliyəm, o layiqsizdir. Bəli, bu müslimlər rivayət olunur, təzir. Və yəcəb ələn insən ən yuxalisu lillə vəhdə. Vacibdir ki, insana Allaha ixlaslı olması. Və İbn-Məsul radiyallahu anh, Rasulullah qanım, kim, İbn-Məsuldan gələn hədisə də kim deyir Allaha, dan qeyrisinə dua edərək, çağıraraq deyir, ölərsə də, yəni şirk qoşaraq ölərsə də, bilsin ki, nədir? Cəhənnəmə daxil olacaq. Niddən nədir? Şəbihən və nəzirən yəduğuhu məallahi və istəqiyyətü bihim. Yəni, oxşadaraq Allahda bircə başqasından deyir, dua eləyib kömək istəmək. Və hə müxalədən finnər. O deyir, nədir? Cəhənnəm nədir? Başqa bir rivayətdə gəlir ki, və mən mətə və hə və lə yəduğu min dunu lənidən daxilə cənnə. Yəni, kim deyir? Allahdan qeyrisini çağırmadan, yəni yalnız Allaha çağıraraq, yalnız Allaha dua edərək, yalnız Allahdan kömək istəyərək deyir, dünyasını dəyişərsə o cənnətə daxil olar. Yəni bunun əksi də cənnətə. Yəni deyir, kim deyir tövhid əhli, tövhid üzərində deyir, olarsa da cənnətlikdir. Hətta qadu əndə də min əsbəbi duxulunlar. Yəni bilsin ki deyir, başqasını deyir tutmaq hansı ki cəhənnəmə səbəblərdir, girməyə səbəblərdəndir. Başqasından çağırmaq, başqasından istəmək, kömək, qorxu, ruzi və yaxud da ki, məhə nəsə də bunlardan hansı ki, ibadətin növlərindən başqasından istəyərsə nədir? Cəhənnəmdədir. Əşir qeyrullah məfi ibadət ibnə salihin və ləmbiyyə və şişər və həcər. Fərqi yoxdur deyir, istər orada salihlər olsun, ibadət etdiyilə, şiş qoşduq şəxslə, salihlər olsun, əməl salihlər olsun, peyğəmbərlər olsun və mələklər olsun və ya mələk yoxdur, ümumiyyətlə deyirəm, burada deyir, başqa şey də gəlir. Kim olur olsun deyir, yəni, İstəyir ağaçlar olsun, istəyir daşlar olsun, və yaxud da övliyalar olsun, və yaxud da və s. və iləx də. Yəni ki, bəziləri deyir də, Əbdülqadir Ceylani, misal üçün, bizi cənnətə salacaq və s. və iləx. Yəni, bunlar hamısı nədir? Artıq ona ibadətdir. Sonra Müslimdə gələn hədisi şərh eləyərək şeyx deyir ki, kim Allahla görüşürsə, ona şərik qoşmadan görüşərsə də cənnətə daxil olar və şərik qoşaraq görüşərsə də cəhənnəmliyə olar. Allah qorusun. Və fi xuturat işi, bu da şirkin necə deyir, dəhşətli şəkildədir, təhlükəli olduğundandır, xəbər verir. Vücubul xavfu minhu və hədər. Vacibdir ki, bu şeylərdən qorxuq və deyir nədir? Çəkinmək. Kim Allahla qorusun, ona burada əsas qəsd olunan iki şeydir. İki şeydir, vacibdir. Bir, Allahla görüşdüyün zaman ona heç nəyə şərik qoşmamaq. Ona uzaq olmaq və deyir nədir? Bir də ki, yalnız ona ibadət etmək. Və mələk vəfə müşriqin daxilacaq və kim deyir o cür şiş qoşaraq deyir Allah spontala görüşərsə də şəkürsə orada cəhənnəm var. Allah qorusun. Ələ əxbirikum bil mucibətəyini qalib, bələ qalib,
Sonra deyir, bəzi hədisdə gəlir ki, Peyğəmbərəsən buyurur ki, iki deyir, vacibləri deyir, sizə deyir, deyim. Deyirlər ki, bəli, ya Rasulullah deyir. Deyir, kim Allahla görüşdükdə ona heç nə şərik qoşmasa daxil olar cənnətə. Kim Allahla görüşdükdə ona şərik qoşaraq görüşərsə cəhənnəmə daxil olar, nə deyir, cəhənnəmə. Allah subhanahu taala bizə eşidib faydalanlardan istəyir, qardaşlar. Burada kifayətlənək. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa anta, astaghfiruka və etubu ilayk.